Hadisə belə baş verdi ki, torpağın altında qalan şəxs əlində lom bizə göstəriş verirdi ki, buranın fundamentin bir yerini düz aparın. Elə üçüncü lomu vurmuşdu. Hörgü aynan bəri tavan açdı, torpağın altında qaldı. Dərinliyi nə qədər olardı o zəminin təxminən? Dərinliyini dəqiq vallahi bilmirəm. Mən fəhlə kimi çalışıram. Yani bir gün gelmiştim, o da böyle hadise baş verdi. Torpağı uçkun olmamı siz gördünüz de, həmin şəxs altında qaldı torpağın. Ha, bəli, bəli.